Paytaxtın dənizkənarı qəsəbələrindən birində tarixi abidələri ilə zəngin buzovnada çəkiliş apararkən məhəllələrin arasında Hun qəbristanlığı ilə qarşılaşırsan. Hər daşında, qayasında ulu əcdadımızın, qədim türklərin izlərini daşıyan bu məzarlığın yaşı eradan əvvəl 3-cü əsrə gedib çıxır. Burada yerləşən qəbirlərin, sərdabələrin üzərində isə müxtəlif yazılar və simvollar həkk edilib. Tarixin müxtəlif dövrlərində Hun qəbristanlığının böyük bir hissəsi məhv edilib, qəbir daşları sındırılıb. Səfəvilər vaxtı 17-ci əsrdə burada qəbristanlıq olub, onlar buranı seçiblər bu qəbristanlıqda. Dəfn ediblər öz yaxınlarını. Bu məzarların üstündə də əksəriyyətində Quran ayələrdir, ayətə kürsüdür, dualardır. 12 imamın adıdır, ən çox burada yazılıb. Sovetlər dönəmində belə bir şayə yayılır ki, bu sənduqələrdə qızıl var. Ona görə də o dövrdə gəlib bu həmin sənduqələri hamısını sındırıblar, daxilini yoxlayıblar ki, burada qızıl var. Buzovnada yerləşən ən qədim tarixi tikililərdən birində Hun qəbristanlığının yaxınlığında salınan xəlifənin adını daşıyan türbədəyik. Türbədə 17-ci əsrdə Səfəvilər dövləti tərəfindən əraziyə dini lider kimi təyin edilən Xəlifə Əli və onun döyüşlərin birində gənc yaşda şəhid olunan oğlu Məhəmməd Mömin dəfn edilib. Türbə üzərində Qurandan ayələr həkk edilib. Həmçinin yazılarda dəfn olanlar barədə məlumatlar olaraq da şeirlərdə əksini tapıb. Xalq arasında buna cəmaat bura Seyyid Qasim türbəsi deyilən. Onun da səbəbi budur ki, yəni ki, burada bayırda Azərbaycanın bəzi məşhur insanları da dəfn olunub. Burada bizim məşhur xəttat, nəqqaş, Şirvan bölgəsindən tanınmış Seyyid Tahanın qəbri var. Kimsə gəlib bu Seyyid sözünü oradan oxuyub, cəmaatın hələ qalıb ağzındakı Seyyid Qasım. Hazırda həm Hun qəbristanlığının, həm də türbənin ciddi təmir bərpa və restorasiyaya ehtiyacı var. Hun qəbristanlığı da Xəlifə Əli türbəsi də yerli əhəmiyyətli tarixi abidə kimi dövlət reyestrinə salınıb. Ümumiyyətlə dövlət reyestrinə salınan, yeni aşkar olunan abidələrin mühafizəsi ilə bağlı dövlət xidməti tərəfindən bütün müvafiq işlər görülür. İnvestisiya layihələri siyasına daxil edildikdən sonra onlarla bağlı geniş təmir, bərpa, restorasiya işlərinin aparılması nəzərdə tutula bilir. Hazırda Bakı ətrafı qəsəbələrdə abadlıq quruculuq işləri çərçivəsində tarixi memarlıq nümunələri də təmir bərpa olunur. Gələcəkdə buzovnada yerləşən abidələr də bu prosesə qoşula bilər. Niftullah Məmmədli, Elşad Heydərov, Vüsal Qaraca, ATV Xəbər.